Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın gözəl səsli müğənnisi. Mənim üçün çox şeylər keçmişdə qalıb. Çoxlu mənfilər var demərəm. Axşam Az xəbər verir ki, bu sözləri əməkdar artist Elza Seyidcan ATV Magazin Onlarla proqramında deyib. Sənətçi müğənni Mətanət Əsədova haqda açıqlama verib. O, uzun müddətdir küsülü olduğu Əsədovanın fotosunu görəndə danışmaq istəməyib efirdə tərifləmişəm. Tərifi çevirib deyib pis sözdür. Tərifi pisə yozublar. Onları qaldırıb qoymuşam at yerində. Tərifləmişəm. O sözlə gedib atdan da yuxarı otura bilərdi. Mən gördüyümü onlar görə bilmir. Qatarın səmtini elə dəyişmişəm ki, bilmirəm dayanacaqdan dayanacam ya yox. Qatarım elə sürətlə gedib ki, səsi var, amma repertuarı yoxdur.